Biz müğənni Rəqsanənin atasının axtarışı ilə bağlı Rastovdayıq və eşitdiyimizə görə siz onun ən yaxın dostlarından birisiniz. Bəli. Neçə ildir dostluq edirsiniz? 10 ildən çoxdur. Deyirsiniz ki, 10 ildir İsmail müəllimlə dostsunuz. Və siz nə vaxt bildiniz ki, Rəqsanə İsmail müəllimin qızıdır? İsmailin qayını bura gəldi, onun elə çavaxanasında, stalovasında çavaxçı işləyirdi. O hamısını mənə söylədi, otduq elə kimiz, Vaqifdi adı. Vaqifdən çox söhbət elədi, hamısını başdan ayağa söylədi ki, Rəqsanə alimin atasıdır. Alim o, kimdir? Alim İsmaildir da, onun adını biz alim burada tanıyırıq. Bu hər yerdə burada yayıb ki, Rəsulda ona da alimdir. Yəni İsmail adını dəyişib. İsmail adını dəyişib. Biz elə bunu alim kimi tanıyırdıq. Ondan sonra hamısını açıldı ki, bu alimdir, Rəqsanənin atasıdır. İsmail müəllim özü sizə deməmişdi ki, Rəqsanə adlı qızı var. Yox, heç nə deməyib o barədə. Rəqsanə barədə söhbət eləmirdi. Konsert olanda mən ona demişəm ki... Rastovda konsert olanda Rəqsanə. Rastovda Rəqsanə konsert verəndə demişəm ki, qızının konsertidir. Nə dedi? Atkaz elədi, getmədi. İsmail müəllim burada nə işlə məşğuldu? Ailəsi varmı? Burada studiyada işləyir. Məhkəmədə işləyir burada. Özünün magazinləri var burada. Yəni imkanlı bir adamdır. Yukarı işlə imkanlı adamdır. Yəni, ailəsi var? Var. Bir qızı var, bir oğlu var burada. Həyat yoldaşı Rusdur? Bəli, Rusdur. Ümumiyyətlə, necə insandı bu? Özü yaxşı adamdır. Valla, hamıya kömək eləyəndir, əlaqdandır. Kömək eləyir, nə deyirsən, atqaz eləmir. Necə çoxdan, eybə, gördün, dəyişilmişəm. Saçlarıma bax, ay Allah, mənim saçımı kim o günə qoyub? Onu indi edəm. O vaxtın dəbiydi də. O vaxtın, yox, öldürəcəm bir yə... Mənim saçımı xatırladı, baxın görün orada saç ustası yazılmayıb kimdir. Mən gedəcəm, o nədir? İnanın mənə ki, mən səni axtarıram da, ümumiyyətlə, bunu hamı bilsin. Bak, gün aydında, onsuz da mən ev geyimlərində, yəni mən belə də, heç bir zaman geyimim qəşəng olsun, makyaj, saç düşünmədim. Bunu mənim komandam bilir, ətrafımdakı insanlar bilir. Səni axtarıramın o... Heç düşünmürəm. Yəni, sən axtarımda bir paltarı bəlkə 15 dəfə efirə giymişəm. 15 dəfə. Diqqətli tamaşaçılar bunu bilə-bilər. Amma indi saçıma baxdım, dəli oldum. Bunu kim eləyibsə, mən o tapacaqam o ustanı. Görüm, o nə saç da eləyibdilər. İndi olsa ümumiyyətlə çıxmazdım. Elə saçımıca belə bu şəkildə çıxardım. Görür də, görür, nəyisə. Xatırladım bunu, ay-aytəm. Baxırdın mənə həmən ərəfələr, yoxsa Amerikadaydın? Yox, mən çox zaman izləmişəm sizi. Yəni, Amerikada olanda da biz internet vasitəsilə izləyirdik sən axtarıramı. Yəni, çoxdan da. Özlə, bir söz deyim, sosial verilişlər çoxdur, amma ən çox sevdiyim verilişlərdən biri sən axtarıramı idi. Sosial veriliş elə sən axtarıramı idi, əvvəldə xatırladım sənə. İndi çoxdur. İndi çoxdur. Amma sadəcə olaraq, yəni, həqiqətən çox gözəl, yəni, çox bəyənirdim sizi, çox həddindən artıq. Və verilişin... İndiki ağlım olsa boyda əziyyət çəkməzim. Yalan nədir? Mənim belə açıq tamaşaçı ilə... Amma yox da, işin mükəmməl olması üçün əziyyət çəkmək lazımdır. Yəni, bilsəydim ki, bu qədər ucuzluğa gediləcək, heç bu qədər əziyyət çəkməzdim. Amma, bax, o cür tarix də var.